Qınadığın hər şeyi əslində qısqanırsan. Bu cümlə ilə ilk dəfə rastlaşanda mənə biraz qəribə gəlmişdi. Demişdim ki, necə yəni kimsə yanlış bir hərəkət eləyir, mən onu qınayıram. Kimsə səhv eləyir, mən onu qınayıram. Kimsə əxlaqsızlıq eləyir, mən onu qınayıram. Kimsə yanlış, qeyri-etik davranış sərgiləyir, mən onu qınayıram. Bəs necə olur ki, əslində qınadığımız hər şeyi qısqanırıq? Qısqandığımız şey tamamilə o davranışın özü olmasa belə, o davranışın içindəki bir hərəkət ola bilər. Bunu necə analiz eləyə bilərik? Məsələn, bir pasiyentim vardı, yeniyetməlik yaşında və hər daim yanıma gəlib sinif yoldaşlarını şikayət edirdi. Deyirdi ki, sinif yoldaşları müəlliməsinə hörmət etmir, çox səs-küy salırlar, tərbiyəsizlik edirlər və bu onu əsəbləşdirir. Bu məni düşündürürdü. Necə ola bilər ki, sinif yoldaşlarının müəlliməyə hörmətsizlik etməsi və ya səs-küy salması, müəlliməni əsəbləşdirməsi onu bu qədər əsəbləşdirir. Burada məqam sadəcə müəllimə və uşaqlar ola bilməzdi. Mütləq ki, burada özünü maraqlandıran bir şey var idi. Və mən ona sual verdim. Bəs sən özünü sinifdə necə aparırsan? İstədiyin kimi apara bilirsənmi? Dedi, yox. Mən çölə çıxmaq üçün belə icazə almaqda çətinlik çəkirəm. Çölə çıxdıqdan sonra içəri qayıdanda qapını döyməyə belə çətinlik çəkirəm. Və hər dəfə qapını döyürəm, yenidən icazə alıb içəri girəndə müəllimə mənə deyir ki, sən artıq icazə alıb çıxmışdın və rahatlıqla keçib əyləşə bilərsən, hər dəfə icazə almağına ehtiyac yoxdur. Əslində bu qız həmin sinif yoldaşlarının tərbiyəsizliyini qısqanmırdı. Amma onların istədiyini edə bilmə sərbəstliyini qısqanırdı. Çünki o istədiyini edə bilmirdi. Hətta istədiyi şey qeyri-real bir şey olmasa belə. Bir başqa insanın dilindən bir əxlaqsız davranışı qınadığını eşitdim. Cümlə belə idi. Mən heç öz həyat yoldaşımla elə bir şəklim yoxdur. O insan isə xəyanət etdiyi bir insanla belə rahat şəkil çəkdirib. İndi burada məsələ nədir? Onun çəkdirdiyi şəkil, yoxsa sənin heç vaxt həyat yoldaşınla belə çəkə bilmədiyin şəkil? Cümlələrimiz bizə ələ verir və qınadığımız hər şey, bizi qıcıqlandıran hər şeyin içində qısqandığımız bir detal var və həmin qısqandığımız detalın nə olduğunu tapmaq sizə qalıb.